Aziz dostlar, əziz həmkarlar, xoş gəldiniz. Bugün Sənət Məclisinin 50-ci toplantısı. Dear friends, esteemed guests, you are welcome. Today is the 50th anniversary of our meeting, Sənət Məclisi Assembly. 5 il əvvəl, 2006-cı ilin oktyabr ayında biz ilk burada məclisimiz oldu. O gündən bu günə təxminən görürsünüz ki, ildə 10 məclis orta hesabda, ildə 10 məclis olur. Və onlar da hər onu bir kitab şəklində çap olunur. Approximately 5 years ago, we launched our activity in this direction, and each year we approximately conduct a series of such kind of meetings, and we are usually publicizing the results of the assembly. Bugünkü və bu 50 seminara görə və 5 ildir biz bu arası kəsilmədən işləyirik. Biz bir tərəfdən buradakı maraqlı məruzəçilərə minnətdarıq, bir tərəfdən sizlərə. Çünki biz bir yerə yığışırıq, sadəcə burada fikir bölüşdürməyə, yeni sözlər eşitməyə, müzakirə etməyə. For the success and continuity of our assembly, I'm very thankful to the lecturers who delivered the lectures during those sessions, and as well as I extend my greetings and my thanks to you for your participation that makes meaningful our meeting. Bugünkü məruzəmiz müasir fəlsəfə və fəlsəfə o qədər də qulağa tez yatmayan bir şey, asan bir şeydir. Hətta biraz maraqlı da gəlməyənlər bu işlərdə. Amma fəlsəfəsi də həyatdır. Hər şeyin fəlsəfəsi var, elə fəlsəfənin özü də var. Və onu biz bilməliyik, öyrənməliyik, eşitməliyik. Today's meeting is also dedicated to philosophy, maybe from the first sight. That doesn't sound very comfortable, attractive for the ear. Yeah, but we cannot do anything without philosophy. We know wherever we go and whatever we do, those are usually boundaries philosophy. No life without philosophy. Bugün bizim qonağımız Birləşmiş Ştatlardandır, Profesör Məclisi.Texnologiya. Onun haqqında ənənəyə görə mən axırda məlumat verəcəm, dəqiq kim olduğu. Mövzumuz da texnologiya, insan əməli kimi, insan həyatının bir hissəsi kimi budur. Today our guest lecturer is Professor from the United States, Meclisi.Hickman, and he's going to deliver a lecture referring to the technology, the factor of the human being or humanity. And of course, I'm going to brief you about his activity at the end of the session, but simply we should wait at the end of the meeting to give the additional information about him. Profesör Hickman'ın işi, əsas işi, gördüyü işlər, gördüyü fəlsəfədə John Dewey adlı məşhur Amerikan filosofu böyük rol oynayır. Və bu gün də məruzədə John Dewey'nin fikirləri aparıcı görünür. In his creative activity and philosophical research, John Dewey, the American pragmatic philosopher, occupies a special place. And today, that we are going also to speak about this person, about his researches, and all the session will be dedicated to him. Mən istəyirəm sadəcə yadımıza salaq John Dewey kimdir. Çünki profesor onun haqqında danışmışıq, sadəcə bir mövzunu danışacaq. Ona görə bir körpü quraq bu məsələ haqqında. John Dewey 19-cu əsrin ortalarından 20-ci əsrin ortalarına qədər çox uzun ömür sürmüş bir filosofdur. Hətta 1859-dan adam olmuş, 1952-lərdə dünyasını dəyişir, 100 ilə yaxın bir ömür sürüb. Məşhur filosof, psixolog, təhsil mütəxəssisi
və ictimai xadim. John Dewey is a very popular, well-known scientist, American scientist. He has been has lived in just between the 19th and 20th century, just exactly 1959, and died in 1952. And he is a psychologist, he is a philosopher, and he has got prominent works. Expert in education and published a lot of works. Qeyri-adi dərəcədə məhdudlar adam oldu. Onun xüsusi miqdarda kitabları var. Kitabları hardasa 40-a yaxındır. Məqalları var, mən bilmirəm, mümkündür ki, bizdə profesor deyər nə qədərdir, amma mən bilirəm ki, hardasa 700-dən 900 arasında qiymətləndirirlər onun məqaləsinin sayıdır. So he's extraordinarily productive and very industrial researcher. His articles are just fluctuating between 700, 800, maybe exactly the evaluation will be given later. And his books are around 20 years. Yeah, or 14, so nobody knows the exact figure, but still the research continues around it. Burada bizlərdə, Azərbaycanda və keçmiş Sovetlərdə John Dewey'ni daha çox təhsil filosofi kimi tanıyıblar. Çünki o doğrudan da bütün başqa işlərlə yanaşı təhsildə təxminən Rusiyada Makarenko nə qədər şöhrətliydisə, dünyada da və qərb dünyasında John Dewey o qədər şöhrətlidir. Just in our assessments, we evaluated John Dewey as the educationalists, as the Makarenko and the Russian pedagogical representative. Of course, he's equalized as Makarenko and in the Western world. So he's Western world Makarenko. Məsələ, onun John Dewey'nin ən çox müzakirə olunan ideyaları bizdə olubdur, məktəbdə əmək təlimi. Yəni, John Dewey'nin ideyası olur ki, uşağı məcbur eləmək, sistematik öyrənməyə məcbur eləmək lazımdır. Uşağın istedadına uyğun ona proqram düzəltmək lazımdır ki, onun istedadı açılsın. Və xüsusən də uşaq əlinlə, düşüncəsilə düzəldə, yəni özü iş görə yetişməlidir. Əmək təlim olmalıdır. His initial research works were dedicated to labor classes, and he took as an initial point that labor classes should be somehow compulsory for teaching at the secondary school for the students, and they should not be forced for learning, and they should learn through labor, and those labor activities should be adapted to their individual needs. John Dewey'ni tənqid edənlər bəzən deyirlər ki, bu mane olur, sistematik bilik alır. Yəni, əsas sistematik bilik daha mühümdür. They found at the initial point this non-systematic, and they told that it's somehow separated. It's better to make a systematic approach to learning activity. Mən bu səbəbə görə onu Sovetlərə dəvət eləmişlər 1928-ci ildə. Çünki Sovetlər də Lenin bu Nasiyasının söhbətində deyirdi ki, mənim bu hər tərəfli insan tərbiyəsi, insan yetişdirməsi deyəsindən xoşum gəlmir, zəhləmdir. O nədir? Ki, bu yaxşı şey deyildir. Yəni bu istiqamətə yönəltmək istəyir, daha praktik istiqamətə. Ona görə biz o Lenin dəyişmiş dünyasını 28-ci ildə John Dewey'ni dəvət edəndə Krupski ilə digər pedagoglarla görüşmüşdür. So for that reason, somehow, in 1928, he was invited to Moscow to conduct the talks with Lenin and the Krupskaya, because somehow the ideas were quite close to the former USSR pedagogues, and also it was mentioned during the conversation with Charsk and Lenin, and so he was invited to share his ideas with the Russian pedagogues. Lenin was against harmonious
educated person, yes. person type, why they were interested. Ama Stalin sonra bu fikri biraz təklif elədi və həm-tərəfli insan hərəkəti çox mühüm dedi. Bu biraz arqa plana geçdi. So later, Stalin was also against this idea, and this idea somehow was shifted to the, let's say, backward. John Dewey Amerika'da en sevilen, tanınan filosoftur ve onu filosofların çoxu Amerika'nın en büyük filosofu hesab edirlər. Most Americans reckon John Dewey to be one of the outstanding and very popular, I would say, the most popular philosopher in the States. Ona göre John Dewey'ni öyrənən xüsusi insanlar, mərkəzlər əmələ gəlirdi və bu işdə bugünkü bizim müəllimimiz Profesor Hickman'ın rolu birinci. That's why, for specifically dedicated to the issues of John Dewey, his creative activity, there were opened some centers, schools, and today's our lecturer, guest lecturer, Professor Larry Hickman, he also belongs to this school. John Dewey bu müasir zamanda Profesor Larry Hickman Dewey Araştırmalar Mərkəzinin direktorudur. Bu Cənubi İllinois Universitetində yerləşir. Center for Dewey Studies, onun direktorudur. Professor Larry Hickman is director of the Center of John Dewey in Illinois University. For Dewey Studies. Profesorun o qədər geniş fəaliyyəti var ki, həm elmi cəhətdən, həm təşkilati cəhətdən, ona görə onun sevisini çox geniş danışmaq çox vaxt aparardı. Mən qısaca məlumat verəcəm onun fəaliyyəti haqqında. Professor Larry Hickman has a wide range of multifaceted activity in science, organizational activity. He has got a huge CV, and of course I'll brief you about it later. Larry Hickman, University of Texas, Austin, orada PhD doktorluğunu aldı. Sonra müxtəlif universitetlərdə çalışıbdı. Daha çox Texas'da, sonra Texas A&M University'də çalışıb uzun müddət və hal-hazırda da harda işləyir, mən bilmirəm. And he got his PhD from Texas, and later he also worked with Texas A&M in different other places, and I also mentioned where he works now. Çox sayılı mükafatları var. Fəxri doktordur bir neçə universitetləri. Sonra Society for the Advancement of American Philosophy, Amerikan fəlsəfəsinin inkişafı cəmiyyətinin prezidentidir. Fəlsəfə və Texnologiya cəmiyyətinin Amerikada prezidentidir. Çox sayılı xüsusi miqdarda qrantlar alıb işləyibdir. Çox kitabların müəllifidir. Burada hər halda 4 kitabın adı yazılıbdır. Əsasən postmodernizm, texnoloji, mədəniyyət, John Dewey'nin pragmatik texnologiyası və buna bənzər kitabların müəllifidir. Çoxlu sayda kitabların redaktorudur. Məqəllərinin sayı hesabı yoxdur, baxımdan ola bilər John Dewey'yə oxşuyur. Və icazə verir, ona xoş gəldiniz deyək. Welcome to all I said was this. No problem. Yeah. Welcome. So, welcome to Azerbaijan University. Here. I work in this
Thank you very much. It is an honor and a privilege to be here with you today. And to be with my old friend and colleague, well, not so old, but my friend and colleague. Long time, my friend and colleague, John Ryder. And my new friend and colleague here as well. So thank you for the invitation. Before we begin with the formal presentation, I would like to say a few things about what we do at the Center for Dewey Studies. What you see behind you is the cover of the standard bibliography of secondary works about John Dewey. And this now consists of around 15,000 titles. It lists almost everything that has been printed in English about John Dewey. We have also edited Dewey's complete works in 37 volumes and his correspondence in more than 2,500 items. In addition, and of course, this gives us insights into other philosophers as well, because he corresponded with many very important philosophers. Dewey was very active in his life, and we try to follow him with our work. For instance, in 1937, he was the chair of the Commission of Inquiry into the charges leveled against Leon Trotsky in Mexico City. Chair of the Committee of Inquiry into charges made against Leon Trotsky. Siz hamınız yaxşı eşidirsiniz, Sovet vaxtı Sakko hadise Sovet havasları həmin hadisədə söhbət gedir ki, o zaman fəhlələrə qarşı təzyiqlər var idi və John Dewey onları müdafiə eləməyə qalxan bir adam idi və o komitənin başında dururdu. Yəni o cür işlər. We have, since the last 15 years, been able to establish 8 sister centers around the world. Dünyada 8 mərkəz açmışıq. John Dewey'ni araşdıran dünyanın müxtəlif ölkələrində bizim mərkəzlər başqa. And so these are in China, in Japan, in Germany, Italy, Hungary, Poland, Turkey, and the newest one in Argentina. All of these are dedicated to research into the work of John Dewey and to holding workshops and conferences about his work. Now today I want to talk about John Dewey's critique of technology. He
In 1959, we began with the text. In 1959, the British scientist C.P. Snow published a watershed book, The Two Cultures, in which he argued that communication between the sciences and the humanities had broken down. There have been many similar complaints since that time. The environmental philosopher Brian Norton, for example, who worked at the U.S. Environmental Protection Agency during the 1980s, described what he called the two towers effect. Mesela etraf müdür müdafiə edən filozoflar Brian Norton Amerika ətraf müdafiə agentliyində işləyən iki qala effektini təsvir edir. Bəyə bir qala effektini təsvir edir, çünki agentlik iki qala tipində inşa edilmişdir, memarlıq belə edir. Və agentlik iki qala tipində inşa etmək bir binanın bir tərəfində o bir tərəfə geçmək üçün çox böyük bir çətinlik görədirdir. Bu çətinlik isə vaxtçılar memarlıq proseslərdə ellər arası bölgünün simvoluna çevrilir. The agency was literally housed in two towers, and it was difficult to get from one to the other. For Norton, this strange architectural feature became a symbol of a split between science and policy, or between science and humanities at the Environmental Protection Agency. Bunun qala yox, qüllə o sözü daha uyğun gəlir. Yəni, yəqin hamı başa düşdü, bu olay işlədiyi yerdə iki qüllə var. Bir qüllədən o qədər getmək çox çətin olurdu. Bu da obrazlı olaraq deyir ki, elə biri humanitar evlərdir və biri təbiət evlərdir. Bir-birini başa düşmür. For John Dewey, this alleged ontological or methodological divide between the sciences and the humanities need not be a problem. John Dewey üçün isə bu təsdiqlənmiş ontoloji və yaxud da ki, meteoroloji bölgü heç vaxt bir problem olmayır. Onun fikrincə fizik elmlər, istər humanitar elmlər, istər incəsənət, istər bəşəri çətinliklər, fənn mahsus istifadə olunan metodlar və informasiya verməyə təmin etmək üçün müştərək fəaliyyət göstərir. In his view, the sciences and the humanities, and the arts as well, ideally cooperate to provide the methods and sources of information that can be applied to the resolution of human difficulties. Onun fikrincə, söylədiyim kimi, elmlər, təbiyyələr, fizik elmlər, humanitar elmlər, bütün bu çətinləri aradan qaldırmaq üçün The real issue, he thought, was the distinction between what is dull, authoritative, or traditional on one side, and what is the result of informed inquiry on the other. Onun fikrincə əsl çıxış yolu oradadır ki, bir tərəfdən nəyin məntiqsiz, nəyin aktivita, nəyin əlaqə olduğunu təyin etmək, o bir tərəfdən isə bu sorğunun bu axtarışın nəticəsidir. Unlike the mid-20th century logical positivists, for example, Dewey did not attempt to reduce everything meaningful to science. And unlike some neo-pragmatists who claim his authority, he did not treat the sciences as just a type of literature. He thought that the sciences and humanities have different roles in inquiry, but that when inquiry functions at its best, they fulfill their different roles as aspects or phases of problem solving. Onun fikrincə, hər bir elmin istər fiziki, istər texniki və yaxud da ki, humanitar və həmçinin incəsənətin bu axtarışda, bu sorğuda özünə məxsus bir dəqiq rolu var. The sciences, he said, state meanings, and the arts and humanities express meanings. Ən yaxşı halda bu axtarışda bu sorğunun funksiyalı problem həlledici aspektlər, fazlar kimi öz müxtəlif proqramlarına götürülür. Texniki elmlər mənanı bildirir, təsdiqləyir, amma humanitar bu mənanı göstərir. Even though Dewey developed a well-articulated critique of technology during the first decades of the 20th century, his ideas on that subject have, until recently, had little impact among philosophers who think about such issues.
Baxmayaraq ki, bu 20-ci əsrin birinci 10 ilində bu texnologiyanın yaxşı işlənmiş təbii artıq inkişaf etdirilmişdir. Onun ideyaları filosoflar arasında çox az təsir edir. And this may be because, unlike Dewey, most of the early philosophers of technology tended to accept some version of this two cultures model. Bu ondan irəli gələ bilər ki, türdən fərqli olaraq 20-ci əsrin filosofları iki mədəniyyət adlı nümunəli versiyanı qəbul etdilər. Philosophers who have talked about technology, written about technology, have included Martin Heidegger, Theodor Adorno, and Max Horkheimer, Herbert Marcuse, and Jürgen Habermas. Geniş halda texnologiya elmləri haqqında yazan filosofların adlarını çox yazılan edilərəm. Martin Heidegger, Theodor Adorno, Max Horkheimer, Herbert Marcuse və Jürgen Habermas. Each of these thinkers has harbored a deep-seated dystopian mistrust of technology. Onların hər biri texnologiya olan dərin etiqadsızlığını çox məharət bildirirlər. For them, the technosciences are involved in the application of instrumental reason and domination. Onların bildiyi elmlər insan aləminə dominantına tapmışdır. Their view is that the humanities, on the other hand, are the locus of creativity, myth-making, communication, and emancipation. Onların vücudunda elmlər isə kreativliyin, zonkluğu sayıla bilər. Bildiyin, əsərini yaratmağın, mif yaratmağın, emansipasiyanın, azadlığın nəzər nöqtəsinə çevrilir. In Being in Time, for instance, which was published in 1927, Heidegger provided a brilliant phenomenological account of tool use. Mövcudluq və zaman bu 1922-ci ildə Heideggerin nəşr olmuş kitabıdır. Bu kitabda nəzərdə tutulan bəşəri məşğuliyyətlərin sıralaması göstərilir. His book contained an implicit ranking of human activities. Bu kitabda dediyim kimi bəşəri məşğuliyyətlərin sıralaması göstərilir. Whereas Aristotle had placed the theoretical sciences as primary, followed by practice, that is ethics and politics, and then by production, or techne, Heidegger's pre-World War II phase was more or less inverted Aristotle's account. Baxmayaraq ki, Aristotle vaxtıkən nəzəri elmləri ilk sıralara aid eləmişdir. Ondan sonra isə praktik təcrübəli elmlər gəlir. Etika, siyasət və istehsal praktiki yerinə yetirmə mənasını daşıyır. Heidegger Aristotle sıralamasını az və yaxud çox dərəcədə öz aləmində dəyişir və istehsalı ilk yerə çıxarır. After 1945, however, he seemed to have suffered a failure of nerve, and he re-inverted the order of those human activities, giving contemplation or thinking the top place or private place. 1945-ci ildən sonra o əsəbiyyə vəziyyət çəkir və o səbəbdən bəşəri məşğuliyyətlərin sıralamasına dəyişir. O zamanlar bu düşkən daha çox romantik, ruh düşkünlüyü, distopik hal alır, ruh düşkünlüyü bir hal alır. So his work became heavily romanticized as well as deeply dystopian. Ona görə ki, onun bütün işləri romantik, distopik hal, ruh düşkünlüyü hal alır, o düşüncə şərəfdə ilk yer verir. Whereas the scientific revolution of the 17th century had yoked together theory and practice to produce new instrumental experimental technoscience, Heidegger stripped part of the theoretical he termed thinking out of the mix and honored it as something higher and more noble than the activities of the technosciences. 17-ci əsrin emisyanı nəzəriyyəyə yaratan təcrübənin bir yerə sıxışdırılmasına baxmayaraq, yeni eksperimental elmlərin yaranması üçün Heidegger düşüncə anlamlılığı nəzəriyyənin bir hissəsini ayırıb və onun digər texniki elmlərin daha ali, daha şərəfli, daha yüksək bir aletini elan edir. Heidegger thus cut off important phases and features of inquiry in his attempt to reduce inquiry to the activity of the strong poet. Birinci nəsil tənqidçi nəzərçilərin arasında Max Horkheimer və Theodor Adorno həmçinin distopik olan müasir texnoloji analizi üzərində qaldırırdı. The first generation of the critical theorists, Max Horkheimer and Theodor Adorno, also advanced an analysis of contemporary technology that was dystopian. Birinci nəsil tənqidçi nəzərçilərin arasında Max Horkheimer və Theodor Adorno həmçinin xeyli distopik olan müasir texnolojinin analizini yüksəkliklərə qaldırırdı.
They view the technosciences as tools for domination of the human life world. Onlar texnik elmləri, texnik elmləri və bəşəri elmləri dövlətə çevrilməsinin vəsaitləri kimi qələmə verirlər. Herbert Marcuse, another first-generation critical theorist, at least offered a glimmer of hope. Və sonunda Herbert Marcuse birinci nəsil tənqidçi nəzərçilərindən sonunda bir ümid qığılcını təklif edir hər kəs. He thought that technology might be reformed if its social context could be reformed by the humanities. O belə düşünürdü ki, texnologiya dəyişilə bilər, əgər onun sosial məzunu humanitar elmlər tərəfindən dəyişilirsə. There nevertheless remained in his work the fundamental split that C.P. Snow had warned of, that is, the split between the sciences and the humanities, and that Dewey had rejected as illegitimate. Amma buna baxmayaraq, onun işlərində C.P. Snow xəbərdarlıq etdiyi və bunun qeyri-qanuni saydığı bir bölgü mövcuddur. And for his part, second-generation critical theorist Jürgen Habermas has for almost 4 decades continued to maintain a sharp distinction between the technosciences and the two human activities he terms communicative and emancipatory. İkinci nəsil tənqidçi nəzərçilərindən Jürgen Habermas 4-10 illik ərzində texnoelmlər və iki bəşərin məşğuliyyəti, kommunikativ emansipatoriya adını verəcək arasında qəti bölgünü dəstəkləməyə davam edir. In his view, the technosciences are concerned with facts, whereas the humanities are concerned with meaning. Onun nəzər nöqtəsində texnik elmlər faktlarla məşğuldur, o zaman ki, humanitar elmlər mənalarla. It is the function of the emancipatory and communicative activities to form a bulwark against attempts by the technosciences to colonize the life world. Bu emansipator və kommunikativ məşğuliyyətlərin və texniki elmlərin həyatı işğal etməyin cəhdlərini qarşı almaq kimi funksiyasıdır. İstirahət etmək, Kolonize eləmək, işğal etməyin cəhdlərini qarşı almaq kimi funksiyasıdır. As early as 1916, however, more than a decade before Heidegger's Being and Time, Dewey was already developing an account of technology that rejected the split between the technosciences and the humanities. 1916-cı ilin tez bir zamanda Heidegger'in Məclisi və Zaman kitabından 10 ildən də əvvəlindən çox onca Dewey artıq texnohumanitar elmlər arası bölümünü təqzimləyən bir texnologiya kitabını inkişaf etdi. His emphasis was on a type of inquiry that was full-featured, meaning that it recognized the work of the sciences and the humanities as phases or aspects. O, bəşəri texnologiyanın da onların bir yerdə inkişafının, bir yerdə fazlarının, aspektlər kimi bir işləməyini göstərir. Yəni, texnik elmlərlə humanitar elmlər, onların hərəsi bir fazı. Onlar hərəsi bir elmin bir boyunu bir-birini tamamlayır. Here is how he characterized technology later in 1930. Burada onun 1930-cu ildə texnologiyanın necə təsvir edilməsi haqqında öyrənildi. Technology signifies all the intelligent techniques by which the energies of nature and man are directed and used in satisfaction of human needs. It cannot be limited to a few outer and comparatively mechanical forms. In the face of its possibilities, the traditional conception of experience is obsolete. Texnologiya bəşəri tələbatı ödəmək üçün verilən bir vasitədir və bu zəka vasitəsidir, intellektual vasitədir. Zəka vasitəsidir və bu vasitə insan övladının təbiətlə bir yerdə ahenklə yaranır. Some, such as third-generation critical theorist Andrew Feenberg, have read Dewey as a naive apologist for unfettered industrialism. Üçüncü nəsil tənqidçilərin, öyrəncilərin sırasında məsələn Andrew Feenberg azad edilmiş sənayeyə qarşı sadəlövh bir mübariz sayılır. Others, such as neo-Heideggerian Albert Boardman, regarded Dewey as a weak, devil-may-care relativist, unable to provide an adequate account of norms. Həmçinin başqa nəzərçilər də Dewey'nu relativist kimi adlandırırlar. What then are we to make of what some have taken in Dewey's work as a carte blanche for technical innovation? Biz ne demeliyiz ki Dewey'nin bu bizə təqdim etdiyi carte blanche, bir açıqca kimi nəyə bildirir?
bizim üçün texniki innovasiya, yeniliklər öyrənmək üçün. The key to understanding Dewey's remark lies in an appreciation of his hopes for the future of our technological culture and his ideas about what we must do in order to realize those hopes. Azərbaycan və yeni hadisələrin arasında qanunlara diqqət edə bilməyə nəzarət sayədir. Bu texniki innovasiyalar üçün Dew nələr təklif edir? Texnoloji mədəniyyət ünitləri və bu ünitləri doğrulacaq təkliflər hansılardır? Öyrənmək üçün biz bu. His ideas can be summarized into 3 points. First, technology is not something other with respect to the human life world. Onun düşüncələri 3 məqamla təsvir olunurlar. Birinci, texnologiya insan həyatına qarşı başqa bir anlam daşımır. Bəşəriyyət müqayisədə demək olar. Bu təbii bir məşğuliyyətdir. Ya özgə anlam daşımır. Başqa özgə yad. It is a natural human activity. Bu təbii bir məşğuliyyətdir. And I should add here that he believes that technology, he takes an anthropological view of technology that has evolved from the very earliest human beings and even before that, the non-human tool users. Bu məşğuliyyəti və texnologiyanın belki keçmişə istinad edir, insanların bir-birinə necə istinad edir, insanların bir-birinə necə rəftar edilməsinə qədər gedir çıxır. Second, technology involves more than just outer and comparatively mechanical forms. Texnologiya daha çox anlam bildirir, nəinki xarici və ya müqayisəli formalar. And if I can add something here, this means that technology involves our concepts as well as the hardware we use. Texnologiya həmçinin konseptlər içərir. Third, Texnologiya həm tək texniki deyil, konseptual xarakterli bir şey, yəni konsepsiyana da aid. Third, technology renders the traditional notion of experience obsolete. Texnologiya dövriyyədən çıxmış obsolete, keçmiş bir təcrübənin ənənəvi mənasını bildirir. Regarding the first point, for Dewey, technology is not something alien or other with respect to the human life world. Texnologiya organik, birinci burada təsəvvür edildiyimiz kimi, texnologiya organik aşamalarda və ritmlərdə təsvir edilən, müşahidə edilən təbii bir prosesdir. It is a natural process characterized by organic phases and rhythms. O natural bir, təbii bir prosesdir. O sorğu daxil edir. Bu isə It involves inquiry, and inquiry is as natural as chewing or walking. o bir araşdırma sorğu daxil edir. Sorğu isə bizim üçün gəzmək kimi, çeynəmək kimi təbii bir haldır. Technology is what we use to tune up our tools and techniques, including our abstractions and our ideals. Texnologiya bütün vəsaitlər içərir və bunu öyrənmək üçün biz texnologiya imkanlarını, fikirlərini təmizə eləməliyik. For Dewey, technology is the study of, inquiry into our tools and techniques in the same sense that biology is the study of living things. Technology is the logos of techne. Texnologiya adının fikrincə texnikanın bir logosdur, logiyanki adıdır. Beləliklə, Aristotelin nəzəriyyənin praktikadan və istehsalın ayrıldığı kimi Heidegger bu qayda qanunu dəyişir. So whereas Aristotle had separated theory from practice and production and had given theory pride of place, Heidegger inverted and then re-inverted that order. Texnologiya texnikanın logos artıq dedik və beləliklə Aristotelin nəzəriyyənin təcrübədən və istehsalın ayrıldığı kimi Heidegger də bu qayda qanunu dəyişir. Onların hər ikisinin nümunəsi, düşüncəsi texnikadan ayrılır. Düşüncəni texnikadan ayrılır. Yəni söhbət ondan gedir ki, Aristotel həmişə nəzəriyyəni yüksək mərtəbəyə qoyurdu, praktikanın istehsalı ikinci dərəcəyə. Sonra Heidegger gəldi, onu dəyişdi, yerlərini dəyişdi, amma biraz sonra dəyişdiyini də təcrübəni dəyişdi. Both of their models tended to separate thinking from techne or production. Onların hər ikisi texnika arasında sorğunun və gündəlik həyatdakı sorğunun arasında ardıcıllığı davamiyyətli mövcud olmasını aid edir. Now, Dewey's model heals that split. It
restores the connection between the technosciences and humanities under the heading of inquiry. Dünün fikrincə ilimlər arasında sorğunun və gündəlik həyatdakı sorğunun arasında belə bir ardıcılı davamiyyət mövcuddur. In Dewey's account, there is a continuity between inquiry in the technosciences and inquiry in everyday life. Biz bölümü dəyişdiyinə görə o komunitar və fiziki ilimlər arası bir bağlantının bərpa edici bir araşdırma aparır. The instrumental and the hermeneutical are not radically distinct methods, but instead phases of successfully controlled inquiry. Bununla idarə edilən bildirişin əvəzi, araşdırmanın əvəzinə instrumental və hermeneutik metodlar radikal dərəcədə dəqiq metodlarını sayılır. In order to understand the radical nature of Dewey's understanding of technology, it's important to note that he identified technology with intelligent inquiry. Dünün texnologiya aid radikal düşüncə tərzini anlamaq üçün və qavramaq, başa düşmək üçün vacibdir ki, qeyd etmək lazımdır ki, onu texnologiyanın uyğunlaşdırmaya, identifikasiya detallarını çox dəqiqliklə aid etmək lazımdır. Logic, or the theory of inquiry, thus is technology in its most general sense. Məntiq və yaxud da ki, araşdırmanın nəzəriyyəsi onun ümumi anlayışından texnologiya adlanır. Because logic, or the theory of inquiry, is central to philosophy, Dewey could characterize philosophy as a kind of liaison officer, helping to translate among the vocabularies of the various disciplines. Məntiq və yaxud da ki, nəzəriyyə araşdırması filosofların mərkəzi bir məşğuliyyətdir. Dewey fəlsəfəni əlaqə yaradan, bağlantı yaradan bir işliyə bənzədir, tərcümənin bir növü kimi xarakterizə edilir. And you see here the idea of Dewey that philosophy can act as a liaison officer between various disciplines. Liaison officer, yəni ki, bağlantı əlaqələndirici bir işliyə bənzədir. Onun fikrincə, fəlsəfə müxtəlif elmlər, nəinki əlaqələndirici, müxtəlif elmlər arası lüğətlərin, mənaların tərcümə etmək kömək edir. A further implication of this is that of this radical understanding of technology is that traditional philosophical problems of metaphysics and ontology recede to the periphery of philosophical inquiry. Onun texnologiya aid radikal düşüncə anlayışının gələcək izahı belədir ki, o metafizika kimi, ontologiya kimi, fəlsəfi problemləri fəlsəfi araşdırmanın periferiyasına, yəni periferiyasına qədər geri salır, ətrafına qədər geri salır. Central philosophical issues become matters of inquiry into values, the aesthetic, the ethical, the social, and the political aspects of the decisions that we are called upon to make in the various disciplines and in everyday life. Mərkəzi fəlsəfi anlamlar etikanın, estetikanın, sosial və politik siyasi aspektlərin gündəlik həyatda müraciət edildiğimiz elmlərin dəyərlərinə çevrilir. Regarding the second point, let's see if I can get the second point here. Regarding the second point, technology for Dewey involves more than just outer and comparatively mechanical forms. İkinci məqama baxsaq, texnologiya bizim üçün daha çox anlam daşıyır, nəinki xarici və müqayisəli mexaniki formalar. Technology is inquiry into techniques, tools, habits, doctrines, institutions, and so on. Texnologiya texnikanın, vəsaitlərin, vərdişlərin, doktrinaların, məsələlərin araşdırması sayılır. The boundaries between what is external to the organism and what is internal to it, between the concrete and the abstract, and between the tangible and the intangible, are recognized as permeable and treated as such. Organizm üçün nəyin xarici, nəyin daxilində olan alanlar haqqında sərhədlər, nəyin konkret, nəyin abstrakt olduğu haqqında sərhədlər, nəyin hiss edilən və ya hiss edilməyən haqqında sərhədlər olduğu kimi öyrənmək üçün bu sərhədlərin hamısını aşağı bilməyəcək sayılır bu sərhədlərin hamısı. One important consequence of this idea is that function replaces ontology as a primary heuristic device. Bu ideyanın ən vacib nəticələrindən o sayılır ki, funksiya ontologiyanın ilk sıraya daşıyır. The relevant question is not what tools, including abstractions and ideals, are, but what they do, that is, how they work. Və bu halda münasib sual artıq vəsaitlərin abstraksiyaları və ideyalar daxil olmaqda nəyin olması yox, onları nə etməsi daha vacib bir sual olur, necə işləməsi daha vacib sual olur.
Yəni, söhbət ondan gedir ki, aydın olsun bizə, deməli, şübhə olunur ki, o, humanitar elmlər bizim daxil aləmimizdə söhbət edir. İnstrumental olan texnik elmlər isə xariclər müstəvənin fikirdir, ona görə bizə yaddır. Deyir ki, bu belə deyil, bu ikisi, yəni, anlamanın müxtəlif səhətləridir. Biri kənardan baxışdır, biri içərdən baxışdır, amma bu səhətdə olay görüşürlər. Ona görə vacib olan deyir, o mücərrəd anlayışlardır, vacib olan hərəkət. Yəni, fəlsəfədə də, başqa yerlərdə də biz mücərrəd anlayışın ola bilər, dəqiq tərifini verə bilmirik. Amma onun nə üçün baş verdiyini biz anlaya bilirik. Vacib olan o nə üçündür, hərəkət necə olur, hərəkəti başa düşməliyik. Yoxsa biz anlayış üzərində, yəni metafizika deyil vacib olur, hər ikisini. Nobel-laureate physicist Richard Feynman provided a very nice example of this point. Nobel-laureatı fizik Richard Feynman bu aşamanın çok gözəl nümunəsini təmin edir. Skip a page, I'm missing a page. That's fine, no problem. I'm missing a page of my literature here. Oh, right, over here. You have the image? Okay, very good. Okay, good. Sorry, I'm missing a page. Let's see. Okay. Yes, okay, good. So Nobel laureate physicist Richard Feynman provided a very nice example of this point. First, in the domain of pedagogy, Feynman insisted that rather than having students learn the definition of energy, it would be better to have them take a wind-up toy dog apart to see how it works. İkinci pedagog sənətində Feynman tənqid edib ki, tələbələri energiyanın üstünlüğünü öyrənmək üçün müəllimin element lazım deyil. Sadəcə olaraq daha yaxşı olan onlar özləri ilə özü qurulan ilk bir oyuncağı gətirsinlər və onun necə işləməsini müşahidə eləsinlər. Enerji nədir elə əvvəldən pəncərələr açın, külək əsir deyə Second, as a physicist, he was not interested in the quest for the ultimate particle. İkinci isə fizik kimi o sonuncu hissəciklər haqqında suallar maraqlanmadı. That was the old metaphysics. Bu isə metafizikaldan onun mənasında. He was interested in how nature behaves, how it functions. Bu gömdə sıradan çıxmış metafizika sahələri və o demək necə apardığıyla maraqlandı, nəinki bu isə onun fikrinə yeni bir sıradandır. That's right. By the way, Einstein had the same idea. He has famous idea that I'm not interested if God exists or not. I'm interested about his behavior. Yes. He exists, how he created that thinking. Yes. Not That's very pragmatic. Very pragmatic. Yani Einstein deyir ki, mənim üçün maraqlı olan Allahın varlığı və ya yoxluğu deyil. Yəni agnostik idi də bilirsiniz. O deyir, bax var Allah, vacib olan odur ki, o necə düşünür. Onun düşüncə tərəfi mənim üçün vacib idi, çünki o necə yaranır. And I should say that sometimes ontological arguments tend to go nowhere, but we can see more clearly when we focus on function. Reviewing Dewey's first 2 points, we may say that first, technology as inquiry into our tools and techniques is natural. Dewey'nin ilk iki məqamını nəzərdən keçirsək, deyə bilərik ki, texnologiya və sənətlərin və araşdırması sorusu kimi təbiidir. It is rooted in the history of the human species. Onun kökü bəşəriyyətin yaradılmasını tarixində da verilib çatır. This is an important point given the tradition in which philosophers have tended to portray technology as somehow alien to the central values of human life. Bu çox vacib bir məqamdır, mənbəyə verilən, kadrımız filosoflar texnologiyanın insan həyatının dəyərlərindən zidd olan bir arzunu göstərməyə cəhd edirlər.
Second, we may say that as a form of inquiry, technology recognizes the permeability of the boundaries between the abstract and the concrete, the tangible and the intangible, and the internal and the external with respect to the human organism. İkinci, biz elə deyə bilərik ki, sorğunun bir növü kimi texnologiya sənədlərin fəth ola biləcəyini, aşa biləcəyini bildirir. Nəyin abstrakt, nəyin konkret şeylər olması, nəyin hiss edilən, nəyin hiss edilməyən şeylər olması, daxili orqanizm aid, nəyin daxili və nəyin xarici olmasını bildirir. It is concerned with function and not with ontology. Bu ontologiya deyil, sadəcə funksiya aiddir. Recent work in cognitive neuroscience, such as Andy Clark's concept of the expanded mind and T. Rockwell's work in dynamic systems theory, is based on this idea. Andy Clark'ın genişləndirilmiş dərrakə ekspandırması və T. Rockwell'in dinamik sistemlər növbəliyini nöroelmlərdə sonuncu işlər, maarifləndirici, istər öğredici bu ideya üzərində qurulmuşdur. Hansı ki, bir əsr bundan əvvəl öncə antiterör sürmüş. And this is an idea that Dewey was promoting more than a century ago. Bu ideyanın bir əsr bundan əvvəl yerə sürmüş. The third point is that technology renders the traditional notion of experience obsolete. İkinci məqamı, texnologiya dövrədən çıxmış təcrübənin ənənəvi mənasını bildirir. What is the traditional notion of experience that Dewey thinks had been rendered obsolete? Nəyi dövrədən çıxmış hesab edir? It is the notion that we must go outside of experience to religious, political, or other types of dogma in order to get the norms by which we judge our experience. Bu elə bir məna, elə bir amildir ki, biz təcrübədən qırağa çıxmalıyıq ki, öz təcrübəmizi mühafizə etmək üçün normalar, qanunlar əldə edək. The idea that norms transcend human experience is, of course, an old idea that goes back to Plato. Bu ideya insanın təcrübənin sənədlərini keçiş kimi, təbii ki, Platona qədər gedib çıxan türünə bir ideyadır. And its persistence in some forms of institutionalized religion is one of the reasons that Alfred North Whitehead wants to describe Christianity as Platonism for the masses. Və onun təsdiq olunmuş dinlərdə, özünə təsdiq olunmuş dinlərdə nə xitab edən ənənəsi səbəblərinin biri o idi ki, Alfred North Whitehead xristianlığı topluluğa platonism təsvir etmişdir. For among some Christians, as well as some religionists of other sorts, there is a sense that norms come to us revealed or delivered from another world. Xristianlar arasında başqa dinlərə xitab edənlərin arasındakı kimi belə bir düşüncə mövcuddur, belə bir düşüncə var ki, normalar, qanunlar bizə gəlib başqa bir dünyadan gəlib çıxır. In order to make this point clear, I will refer to a current debate in educational theory in the United States regarding the teaching of evolution. Bu məqamı daha aydın etmək üçün mən sonuncu debata müzakirəyə istinad etmək istəyirəm. Birləşmiş Ştatlarda keçirilmiş bir debata. Təhsil və təlim Söhbət ondan gedir ki, belə bir fikir var ki, biz özümüzü yaxşı başa düşmək üçün öz içimizdə başa düşürük ki, kənardan özümüzə baxmaq lazım. Belə bir fikirdir, kənardan baxmaq lazım. O kənardan baxmaq nə deməkdir? Bu dində odur ki, bizi hər şey özümüz bilmirik, Allah bizə baxır və müəyyən qaydaları, normaları o qoyur. Biz özümüz onu eləyə bilmirik. I'll add this slide, although it's not in the paper, and you can read it here. In fact, Dewey argued that the norms are developed empirically as our practices, our ideals, and our habits, personal as well as institutional, evolve over time. Çünki təcrübədən qırağa çıxmalıyıq ki, öz təcrübəsini mühafizə etmək normalar. This process is no different in the field of ethics, for example, than in agriculture or engineering. İxtiracının pozisiyası elmi yalnız gizlənir. Belə deyə bilərik ki, mövqeyi süni yollarla çıxarışlara gətirən rəylərə saxda olmayan çıxarışlar gətirən rəylər verir. In referring to a current debate in educational theory in the United States, I must say that as amazing as it sounds to my friends and colleagues around the world, in Europe, Asia, Latin America, there are significant forces in the United States that are opposed to the teaching of evolution in schools. Çox gülünç və çox təəccüblü görünsə də, mənim dostlarıma və bütün dünyada olan
Birləşmiş Ştatlarda belə mühüm güclər mövcuddur ki, təhsili qabığa girməyə qoymur. Yox, bir dəqiqə. Yəni o ölkələrdə təkamül nəzəriyyəsi, darvinizmi çox yerdə tədris eləmək qadağandır. Ondan söhbət gedir ki, təhsildə belə bir şey var. Təkamül nəzəriyyəsi. Browsing in a bookstore one day, I picked up a book for high school students called What's Darwin Got to Do with It? Bir gün kitablarında, mağazalarda gözümə bir kitab sataşdı. Kitabın adı ali məktəblərdə nəzərdə tutulmuşdur. Buna nə dəxli var? It provides an excellent example of the claim that we have to go outside of experience to get the norms by which to judge our experience. Bu çox gözəl bir nümunə sayıla bilər ki, o deyimə ki, biz təcrübədən qırağa çıxmalıyıq ki, başqa normalar, başqa qanunlar əldə edək, öz təcrübəmizin mühakimə etmək. Ali məktəb yox, orta məktəb. High school, orta məktəb. High school, orta məktəb. The book presents a debate between Teller, a scientist and a proponent of evolution, and Quester, a proponent of the variety of supernaturalist creationism, now called intelligent design. Kitabda Quester müəllif kimidir. Elm adamı, alim və evolüsiya dəyişdiricisi, ixtiraçı arasında olan müzakirə göstərilir. Supernaturalist varlığın daşıyıcısını burada qələmləndirir. Here is Teller speaking, the scientist. Quote, since science is an empirical search for truth, any theory that includes a force outside of nature is irrational, which means it's either religion or fantasy. Müəllif və kitabda olan elm adamı, alim belə bildirirlər ki, elm həqiqəti öyrənmək üçün empirik bir sorğudur, empirik bir axtarışdır. Hər hansı bir nəzəriyyə, hansı ki təbiətdən kənar bir güc daxil edir, bu məntiqsiz sayılır. Quester says, the supernaturalist replies, hold on there. How can you call this a fair debate if your first move is to outlaw any point of view except your own? Bu da o mənəyə gəlir ki, bu ya dindir, ya da ki xəyaldır. İxtiraçı burada kitabı bildirdiğim supernaturalist ona belə cavab verir. Deyəli, sən necə bunu düzgün, şəffaf bir irtibat adlandıra bilərsən? Əgər sən ilk addımın özündən başqasının nəzər nöqtəsinə qeyri-qanuni yanaşmaqdasan, qeyri-qanuni saymalıdır. Since no one was present at the origin of life, evidence for supernatural theory is prima facie just as good as evidence for a natural one. Heç kəs həyatın yaradıcılıq təbii iştirak edəməyib və bu supernaturalist sübutu, bu supernaturalist sübut tək hesab ola bilər. Təbii bir sübut gibi yaxşı sayıla bilər. Note here that Quester does not claim to be defending a religious view. He claims to be defending a scientific position based on evidence. Dikkat yetirin ki, ixtiraçı burada dini nöqteyi nəzərin tərəfdarı kimi göstərilmiş. O sübuta istinad edən elmin mövqeyinin tərəfdarıdır. Quester is not interested in a naturalistic theory. The truth, she says, she wants to know must come from outside of her experience. İxtiraçı burada əlbəttə ki, təbii nəzəriyyə ilə maraqlanmır. Onun dediyinə görə onun öyrənmək istədiyi həqiqət təcrübədən kənar gəlməlidir. Onun dini cəmiyyətə uyğun olan yazılardan aşkar olmalıdır. Because she must go outside of experience to get the norms by which to judge her experience, Quester's position only masquerades as science. We can say what she wants to give. We can say that she wants to give equal weight to inferences that lead to conclusions that are falsifiable and to inferences that lead to conclusions that are not falsifiable. Çünki təcrübədən qırağa çıxmalıyıq ki, öz təcrübəmizi mühakimə edə bilək, etmək üçün normalardan tapaq. İxtiraçının mövqeyisi burada elmi yalnız gizlədir. Belə deyə bilərik ki, o sünni yollarla çıxarışları gətirən rəyləri saxtalaşdırır. Saxta olmayan çıxarışları isə gətirən rəyləri eyni ağırlıq dərəcədə, eyni ağırlıqda sayılır, vermək istəyir. Whereas her goal is to prove the existence, an ontological point, of an intelligent designer, the goal of the evolutionary biologist is to find out how nature works. Baxmayaraq ki, onun məqsədi intellektual yaradıcının mövcudluğunu sübut etməkdir. Evolüsionar bioloji məqsədi isə təbiətin necə inkişaf etməsidir. So the bad news is that the anti-science movement in the United States is currently quite strong. The good news is that our understanding of technology has begun to take a turn that Dewey would have applauded.
This school of philosophers has simply bracketed some of the older concerns with the alleged autonomy of technology and the incessant quest to ontologize technology, to locate technology in a metaphysical context. Bu genç filozoflar dedikleri sadece olarak köhne fikirler dəstəkləyir. Təsdiq olunmuş texnologiya avtonomiyasıyla və tükənməz ixtiraları texnologiyanın metafizik məzmununda yerləşdirilməsi üçün onlar yerləşdirilməsi üçün yol verir. They are more interested in what things do, and in fact, that is the title of a recent book by Peter Paul Verbeek, that is, What Things Do. Onlar çox dərəcədə Heidegger cəzbəsinin başqalarının texnologiya tekniklərini olduğunu təsdiq edir. Now, I should add that I'm not saying that these philosophers, Heidegger, Jaspers, Adorno, Habermas, have nothing to tell us, because they do have a great deal to tell us. Mən belə hesab eləmirəm ki, Habermas kimi, Jaspersin kimi fəlsəfəçilər, filosoflar heç nə bizə verə bilməzlər. Sadəcə olaraq Dune'un yöntemlərindən. But if we take these ideas of Dewey, Feynman, and Tour seriously, then they have been very badly mistaken about technology because they've honored this split of the two cultures. Nəyə görə onlar dəstəkləməm? Çünki onlar elmlər arası bölgünün məqsədə uyğun sayılır. Other philosophers, sociologists, and historians of technoscience have begun to develop ideas that Dewey would have recognized similar to his own. Başqa filosoflar, elmləri, tarixçiləri, cəmiyyət işçiləri Dune'un özünə məxsus olan ideyaları inkişaf etdirirlər. I just gave a list here instead of a bibliography. I just list some of these names if you want to follow up. Onların adları verilir. Shapin, Andrew Light, Brian, Don Harvey və başqaları. And looking over some of the publications of the university, this morning I saw a photo of Philip Kitcher as well. Və onların nəşrlər arasında And so Philip Kitcher is another one of these I could have added to this list. And in fact, he is the John Dewey Professor at Columbia University. Well, I will close with the Dewey quote with which I began my presentation. The alleged divide between the sciences and humanities is not the problem. The real problem is the distinction between what is dull, authoritative, or traditional on one side, and what is the result of informed inquiry on the other. Texniki və humanitar elmlər arası təsdiqlənmiş bölgü problem deyil. What would be the result of taking these ideas seriously? The human community would be enriched by enriched practices of inquiry. Əsl çıxış yolu bir tərəfdən nəyin məntiqsiz, nəyin algısılmayan, nəyin avtoritar olduğu, əllərdə olduğunu təyin etməkdir. O bir tərəfdən muxtarışı nəticəsidir. Bu düşüncələr ciddi almağın nəticəsi isə nə ola bilər? We would recognize that our ideals and our ends in view are also tools that we use to move forward. Bu düşüncələrin ciddi almağın nəticəsi nə ola bilər? İnsan cəmiyyəti daha gözəl, daha aydın axtarış təcrübəsi ilə bağlana bilər. Biz onu anlaya bilərik ki, bizim ideyalarımız və çıxarışlarımız həmçinin bizim irəli sürəcəyimiz məsələlər də olur. Qədim filosoflar texniki təbiət elmlərindən humanitar elmləri öz şəxslərində birləşdirirlər. Eləcə də bu orta əsrlərdə belə ki, yəni bu İbn Sinada, ya Birunidə, ya Şirkəsə, Ərabidə bu suallar yarana bilməz. Amma sonra Avropada elm inkişaf edəndə çox həddindən artıq qeyri-adi dərəcədə ixtisaslaşma gedəndə, dərin ixtisaslaşma gedəndə, hansı ki, nəinki qonşu elmlərin insanları bir-birini başa düşürlər. Bir elmin içində olan insanlar müxtəlif sayılır. Məsələn, iki riyaziyyatçı bəzən bir-birini heç başa düşmür ki, riyaziyyatın iki müxtəlif sayılır. Ya iki fizik. Çünki oranın o qədər spesifik, hər elmin, hər kiçik sahəsinin o qədər özünə məxsus dili var ki, tarix kimi deyil. Yəni, tarixin dili ümumi deyil. Ona görə bu yerə bir fikir yaratdı ki, düşüncə tərtib olaraq müxtəlif, əgər bunlar bir-birini başa düşmürlərsə,
və dediyi kimi burada Charles Snow böyük fizikdir və həm də yazıçı. Məhz o məsələni o qaldırdı, iki mədəniyyət, two cultures. Sonra bu çox müzakirə olundu, həddindən artıq bunu üçüncü bir mədəniyyət var deyənlərdən mənə gəldi, körpü salonu o ikisinin arasından. Sanki belə deyilirdi ki, təbiət elmlərindən kənarda olan hər şey ədəbiyyat. Filosoflar deyirəm, ədəbiyyat geniş mənada. Tarix ədəbiyyatdır, sosiologiyada, psixologiyada, antropologiyada. Çünki bunlar hermenevtika ilə məşğullar, yəni mətnin şərhinlə məşğullar, ədəbiyyatçı kimi. O tərəfə olanlar da deyirlər ki, bunlar belə deyək ki, metafizikada abstraksiya ilə məşğullar, həyatdan uzaqdır. Məruzədə bir yanaşma, John Dewey'nin yanaşması burada izah edildi ki, John Dewey nə üçün onları fərqli hesab etmir? Onları bir-birinə yaxın, eyni düşüncə tərzinin müxtəlif fazaları, bir-birinin davamı və ya paralel ola bilər, ardıcı ola bilər, onun için. And Dewey wants to take the tools and make a clearing in the forest. Lakin Dewey gözleme mövqeyi tutmurdu. O aletleri götürüp bu temizlemeni öz hayata geçiriyordu. Heidegger is passive before our problems of tools and techniques. Heidegger instrumentaliden evvel, vasitelerden evvel çok pasif bir mövqeyi olmuştu. Dewey invokes human intelligence to solve human problems. Ve Dewey'nin fərqi ondan ibaret olmuştu ki, o bu meselelerin eline insan zekasını karıştırmıştı. İnsan zekasını koşmuştu. İnstrumental kimi. Ben bir güman edici sual, yani ki, aslında müdahale edeyim siz. Buyurun. Buyurun. Sağ olun. Buyurun. Teşekkür ederim. Yine de muhasebe kimi almasın bir iki dakika. Sualı kısa verin. Kısa olsun. Özünüzü təqdim edin. Mahir Yakub, Xəzər Universiteti Fəlsəfə müəllimi. The philosophy lecturer at Xəzər University, Mahir Yakub. Onunla başlayalım, not so for the philosopher. Gəldən mən qorxuzdum. Qorxma. Deməli, biz Amerikan və kontinental fəlsəfədən bəzi o bilgilərimiz var. Bu sırf knowledge, referring to continental and American philosophy. Heidegger, burada da qeyd olundu, İkinci Dünya Müharibəsindən sonra ikinci Heidegger dövrü yaşanır. After the Second World War, as it was mentioned here, we lived through the era of the Second Heidegger. Və Spiegel'e onun ünvanladığı müsahibədə yalnız bir Allah bizi nicat verə bilər. Onun ömrünün sonlarında 1976-cı illərə təsadüf edilir. And the phrasing that the only poet can save us, that he gave to Spiegel, it overlaps with the period of after the Second World War. Close to the end of his life. Burada mənim konkret sualım nədir? Mən üçün iki istiqamət var fəlsəfədə. Yəni iki istiqamət, ikinci istiqamət özü müxtəlif şaxələrə bölünə bilər. There are two major trends in philosophy, but the second trend in itself can be sub-branched into different directions. Onlardan biri pozitivist yanaşmadır, bir One de is qeyri-pozitivist. positivist approach, and the second is non-positivist approach. Qeyri-pozitivist yanaşmanın içində müxtəlif ola bilər. Misal üçün, Kierkegaard ola bilər, misal üçün, Heidegger ola bilər. Kim olabilir? Kierkegaard, and non-positivist approach. We can encounter with these lines, Kierkegaard and Heidegger, Heidegger and some others. second Heidegger. Second Heidegger, which is the Right. first one. Mən konkret sualım bundan ibarət ki, ümumiyyətlə bu gün Amerikan, indi John Dewey barədə də müəyyən təəssüratlar yaranmışdır. Amerikan fəlsəfəsi daha çox pragmatik, daha çox pozitivist fəlsəfə kimi anlaşılır bizim zehnimizdə. İndi bu John Dewey burada bir növ kontinental fəlsəfə ilə Amerikan fəlsəfə metodunu bir-birinə yaxınlaşdırmaq rolunu ifadə edir. Our assumption about John Dewey in our school is John Dewey is more pragmatic,
he is more maybe linking. There is a linking role between the continental philosophy and American philosophy. Sual. Sual bu cür Amerikan cəmiyyətində fəlsəfəyə baxış daha çox pragmatik, pozitivist yanaşmasına yönəlir, yoxsa daha bu tərəfdə metafizik cəhətdə nəzərə alınır? Now, the existing trend of philosophy is more inclined to positivist and pragmatic side or metaphysical, which is uptaking right now the trend, metaphysic or positivist and pragmatic. I don't think there is a trend in the United States right now. Ben said ki bu saat hal-hazırda Amerika felsefesinde bu iki trendin iki istikametine hiç esas değil. Situation is very pluralist in the. Situasiya çok şaxəli, yəni çox tərəfli, pluralistdir. But I don't think there are many positivists at this point. Lakin mən burada you don't see or I you don't think. Mən belə fikirləşmirəm ki, burada, lakin hər halda deməliyəm ki, burada pozitivizm o qədər də böyük rol oynamış. Even the former positivists who are among the analytic philosophers are now doing a lot of theology. Bu günlər hətta laf əvvəllər pozitivizm biz filosoflar adlandırdıqlarımız, onlar artıq daha çox teologiya satmayı göstərirlər. Məntiqi pozitivistlər, məntiqi pozitivistlər. You mean Auguste Comte and so on, yeah? No, the analytic tradition. Analitik felsefeden gelenler daha çok indi meyil edirlər, onlar teologiya satır. In the 1940s and 50s, the positivists said religion is nonsense. 19. əsrin 40-lərində isə belə idi ki, teologiya, din heç bir şeydir, yəni bir cəfəngiyatdır. The current analytic philosophers, one of the largest organizations of philosophers in the United States is the Society of Christian Philosophers. Bu günləri cəmiyyət, Xristian cəmiyyətinin dini cəmiyyəti hesab olunur, Amerikadakı cəmiyyət. Ən geniş fəlsəfi cəmiyyət hesab olunur. And most of those people are analytic philosophers. Və onların da böyük bir qismi analitik filosoflardır. And so what happened to positivism? Onda bəs pozitivistlərə nə yer qalır? So I want to say that the pragmatists are not positivists. Mən ona görə deməliyəm ki, biz anlamalıyıq ki, pragmatiklər pozitivistlər adlanırlar. The pragmatists have always taken religious experience seriously. Çünki pragmatiklər daim dini baxışları, dini yanaşmaları çox ciddi əsas kimi götürmüşdür. It is possible to be a person like Dewey who takes religious experience seriously but does deny supernaturalism, the ontology. Ola bilər ki, o da dini baxışları əsas götürür, lakin super təbii qüvvələri ola bilsin ki, imtina edirdi onlardan. Lakin onda da yenədən dini məsələlər, dini yanaşmalar ön rolda, öncəliyə. What I find exciting about philosophy in America at this point, however, is that there are many pragmatist philosophers who are working in applied fields. Ona görə də bu sahədə bu günləri Amerikada bu sahədə işləyən pragmatik filosoflar daha çox tətbiqi ilmlər sahəsində daha çox fəaliyyət göstərir. They're not worried about ontological questions. They are worried about the ethics of food biotechnology. Onları o qədər də ontoloji məsələlər yox, daha çox food biology. They are interested in environmental philosophy. Onlar məsələn ətraf mühitin fəlsəfəsi, ondan sonra tətbiqi məsələləri, They're interested in medical ethics. onları tibbi etika, bioetika və digər məsələlər var. And they see the ontological questions as very old-fashioned. Və ontoloji məsələlər isə onlar ikinci plana, yəni göndərməyimiz, bir-ikinci sırağa qoyurlar. Like William James. Like William James, yes, and John Hələ Dewey. bir dənə sual deyəsin. Yok, bir dakika bağışlayın. Yazı internetten tapdığı həmin şey. Qoy oxusun. Ben niye ki mani olur? Qoy Ben size oxusun. okuyuram oldu ki. Ver öz oxusun, xahiş edirəm. Yok, Almanca dilde. Görünsün Deutsch. Emerson, yeah. Sən özün tərcümə elə də bizə. Burada yazılıb deməli, istəyirsiniz Almanca oxuyum, istəyirsiniz. Deməli, bizi yalnız bir Allah xilas edə bilər. Ancaq We bizə can be imkan yox. saved only by one God, by the only God. Aha.
yalnız Allah xilas edə bilər bizi. Only God can save us. Bircə imkan qalır. There is Deməli, only one opportunity left. Düşüncədə və poeziyada In poetry and in our thinking, Allahın təzahürünə hazırlamaq və yaxud olmayan neyi hazırlamak? Allahın təzahürünü hazırlamaq və yaxud o da für die Abwesenheit des Gottes olmayan Allahın önündə süqut eləmək. Or we should create the emergence of God in our Axırıncı imagination, cümlədə or budur. we should get distracted, or we should be prophetic in front of God. Deməli, axırıncı cümlədir. Existing God. Axırıncı cümlədir belədir. The last sentence is like that. Olmayan Tanrının önündə, olmayan Tanrı baxımından untergehen, batmaq, qərq olmaq, das wir im Angesicht des Abwesenden Gottes. Abwesenden, yoxdur o. Gottes, untergehen, yəni bu sübut edən Olmayan şeylər Allah oxumayın. karşısında sübut etmek, Deməli, olmayan Allah baxımından süqut etməyə hazırlaşmaq. Yəni, olanı bu, mətin. Almanca bilən varsa baxaq. in front of the non-existing God. Okay. Okay. John sonra Heidegger. Just never mind Heidegger for a while. Bir anlığa hadi gelin boyanın kenara. Right, and even that phrase doesn't make a whole lot of sense. But on the question of technology, there is a kind of simple order suspicion, not a very deep, sophisticated suspicion, that the more sophisticated technological means become, the easier it is for them to interfere with experience. Daha çok derin, sofistike olmuş hatta idealar bile. They are more They're more likely, or it's easier for them to interfere with, to distort the experience. Onlar da tecrübeleri karıştırabilir, onlara tecrübelere mani olabilir. Yani empirik bilgilerimize mani olabilir. So, I mean, of course we know, for example, that we know that technology can enable experience. Elbette biz biliriz ki teknolojiya tecrübeye imkan yaratabilir, ona şerait yaratabilir. Skype and the internet enables me to go home tonight and call Yuba in Petersburg and we see each other and talk for free. Bu teknolojinin bize verdiği imkandır. But at the same time, Lakin en vakta, I remember something happened, well, it was 20 years ago or so, mesela 20 yıl sonra ben yazma Türkiye'de böyle bir şey baş vermişti. when my nieces and nephews were young still. Benim hem uşaqlarım, hem kızlarım, hele gençler. O vaxtı. There was a time once they didn't see each other often, so the family was visiting, and they each had what was then a new piece of electronic technology called a Game Boy. Onlar o vaxtı birbirlerine tabii ki çok tez görüşmürler. O vaxtı elektronik bir teknoloji vardı, Game Boy. Ve onlar onun vasıtasıyla görüşebilirler, konuşabilirler. And each of them they were sitting on a couch next to each other, and each had a Game Boy. Each was doing this. Ve onlar her biri bir köşede dayanıp ve birbirine tabii ki əlaqə yaradabilirler. And I said to them, you know, you never see each other. Why don't you play with each other? Ben onlara sual verdim ki, eğer siz birbirinizi görmüşsünüzse, ne için onda birbirinizle oynuyorsunuz? So they looked at me, oh, Uncle John, okay. So I thought they would put their Game Boys down. What they did was plug the Game Boys into each other. And then sat there like this, but interacting through the... Ben onlardan dedilerim hatta yodayı ve yine de devam ederler işlerini, yine de birbirinden karşılıklı alagaya girdiler. And there's an obvious possible response to that, which is
in this case, the technology is interfering with it. It's Belə oldu, distorting normalda normal experience and interaction. həmin o Game Boy adlanan texnologiya onların təcrübələrinə hər halda bir intervensiya, müdaxilə etmiş olur. So I can think of two possible sort of ways of evaluating this, and then Bunun qiymətləndirməsində iki mühüm momenti qeyd etmək var. one is to say that this is a problem with the machine, with the technology. Bir problem maşının özü ilə mövcud olan problemdir. The other is to say that like every other tool that's ever existed, the question is, what do we do with it? Digər məsələ isə mövcud olan bu texnologiyaların hamısından biz nə işlər həyata keçiririk? Hansı vasitələr həyata keçiririk? And in the first case, if the problem is with the machine, then there's Birinci aldığımız distorted problem tension between the two cultures. birinci məsələdə məsələ texnologiyanın özünün üzərində cəmləşirsə. İkinci məsələdə texnologiyanın insan təcrübəsinə müdaxiləsinin qarşılıqlı əlaqəsindən söhbət. But if we take the second view, then the problem is how do human beings in our experience intelligently encounter our situations and our problems and deal with them. Və biz şeyə gelirik. In this case, how we encounter In the second case, second possible explanation, the issue is not what's wrong or right with the machines, but how do we as human beings engage with our tools in dealing with the problems and possible solutions? İkinci How anlayış. intelligent are we? Məsələ yalnız texnologiyanın tətbiqinə, yaxud da ki, onun üzərində cəmləşmir. Bizim bura ikinci qoşulan bir məsələ, bizim zəka məsələsi və onların qarşılıqlı əlaqəsi məsələləri qoşulmuş olur. Daha əsas məsələ də bundan ibarət olur. I assume you would want to sort of take more like the second view. Ona görə də ikinci model ki, hansı ki biz dedik ki, burada intelligensiya, yəni zəkanın idrakin qoşulması məsələsi, bu məsələni biz daha çox əsas götürürük. Yəni, çoğu düyüdə də bu aparıcı rol olur. But I don't know. Are there things we can say about what do we do to head off the first possibility of allowing the technology to interfere with our experience and distort it? That's the question. İstənilən bir halda bu texnologiyanın insan həyatına müdaxiləsi məsələsi ilə qarşılaşmış olur. Yəni, istər-istəməz qarşılıqlı interaksiyadır. Well, I think the answer is one word, intelligence. Sadəcə olaraq bizə cavab var. İnsan zəkası. You remember the way that I characterized technology following Dewey, that technology is the study of or inquiry into our tools and techniques. Texnologiya bu günləri bizim təlimlərimizə olan təlimlərimizdən irəli gələn bir sorğu və onun bir nəticəsidir, vasitəsidir. Just as biology is the study of forms of life, geology is the study of the materials of the earth, then technology is the study of tools and techniques. Necə yer səthi öyrəndik, tutaq ki, biologiyada toxumalar öyrənir, burada da yəni zəka bu məsələdə aparıcı olur. And the problem comes when we try to make technology a thing and say it's deterministic. Və biz də burada problem ondan ibarət ki, biz texnologiyanı yaradırıq və onu deterministik adlandırırıq. Technology is the way we use our tools and techniques, and whether that way is intelligent or not. Biz texnologiya belə yanaşmalıyıq ki, biz texnologiyanı yaradırıq, lakin bu intellektualdır, yoxsa yox. Sadəcə olaraq bu zəkanın belə deyək də, mən bunu təcrübəçi kimi qeyd edirəm. Rus dilində predmeçivanya var. Bəli, təbiətidir. And I think that most of us here today would agree that education is about options and opportunities and choices. Məsələn, təhsil opsiyalar mövcud və imkanlar opsiyalar deməkdir. So technology is the study of making intelligent choices and options about the way we use our tools and techniques. Biz istifadə edədiyimiz bu alətlər haqqında zəka sadəcə olaraq bir opsiyadır, bir variantdır ki, verilir bizə. By making this claim, Dewey has said there is a general overarching type of inquiry, method of inquiry, which is at work both in the arts, in the sciences, and the humanities. The general method of inquiry
crosses all of these disciplines. What crosses? General method of inquiry. Aha. Ümumi metod, yani bu sorgu metodu, ümumi məlumat metodu, bu sanki bir arkanın radiusundan kəsən, diametral kəsən bir sanki vasitədir. This general method of inquiry not only learns from the individual disciplines in terms Onlar of yalnız inquiry, fərdi nöqteyi nəzərdən öyrənən disiplina var, yəni predmetlər hesab olunmurlar. but it also feeds back into those disciplines to reconstruct and reform and form the inquiry in those fields. Onlar eyni zamanda onlardan həm də demək feedback, yəni məlumatlar topluyorlar aşağıdan, yuxarıya da onları dəyişdirirlər. Belə buyurun. Mən pək elə şeydən mənim yox, xanım tərcümə eləsin, çünki elə mənim də sistemli çox ona əziyyət verir ona görə. Və onu da deyim ki, Ağla müəllimi stat Ağla müəllimi stat gətirdiyi kompüterdə mənimkidir. Yəni bu filosoflar və texniklərin sintezindən biz bir stat gətirdik. I think that it's better that the lady will translate. The other man was frustrated a little bit, but the citations that we brought, the other man brought before from the computer, that was put forward by me. Bir dəfə jurnalistlər And my comment was that don't interfere with translating. Go ahead, please. Bir dəfə jurnalistlər Meksikalı Nobel mükafatı laureatı Octavian Paz da deyirlər, Paz da deyirlər, bizdə tərcümədə cürbəcə olur. Ona belə bir sual verdilər ki, bu doğrudurmu ki, mədəniyyətdə problem var? Ya, bir dəfə jurnalistlər Nobel mükafatı laureatı olan Meksikalı yazıcı Octavian Paz'a belə bir sual verirlər. Bu doğrudurmu mədəniyyətdə problem var? Bu doğrudurmu mədəniyyətdə problem var, gerilənmə var? O cavabında dedi ki, problem mədəniyyətdə yox, insanlardadır, sizin intellektinizdə. Mən humanitar düşüncənin nümayəndəsi olaraq əslində texniki fənlərin nümayəndələrini özümü deyirəm ki, problem sizdədir, bizdə yoxdur problem. I'm just the follower of the humanitarian point of view. I say that the problem is not in the humanity, human sciences. The problem is in you. Yəni biz kompüterdə istifadə edirik, orada elektron kitabxana yaratmışıq, yaxud saytlar yaratmışıq, yazılarımızı oraya yığırıq. And we just formed a computer just tools for ourselves and write our notes, our thoughts in it. Və bundan geniş kütlələr istifadə edir. And the computer is used by the whole masses. Amma deyək ki, kvant fizikasından yaxud ali riyaziyyatdan hansısa formada cəmiyyətə və yaxud ictimaiyyətə bilgi verən texniki düşüncə adamları hələ elə bir dildə bizə bir şey verməyiblər ki, biz onların cəmiyyətə verdiyini anlayabilir, normal anlayabilir. Quant and other physics and metaphysics, they haven't yet gave us some kind of tool which can be used by everybody and which can be understandable by everybody. İstənilən elm olsun, din olsun, ümumiyyətlə istənilən bir düşüncə tərzi bir qədər keçəndən sonra artıq çərçivəyə çevrilir. Any thought, any point of view, or when time passes, they just become some kind of frame. Və özü ki, müəyyən səviyyədə hansısa dəyərlər, komplekslər yaratmaqla o yeniliyə can atmır. And just making some kind of balance for itself, it doesn't treat to be new, it doesn't treat to innovate, it doesn't innovate. Amma humanitar düşüncə daha çevikdir və tez dəyişir. But humanitarian point of view, human point of view is more fast and it's changes very fast. Məsələn, Aristoteldən bu yana 2 × 2 4 eləyir və indində elə fikirləşir ki, 2 × 2 ola bilər, 4,000 neçə ola bilər? In humanitarian point of view, 2 + 2 is 4, but in the technical point of view, it may be changed.
Amma biz Aristotelin etikasını 100 dəfə dağıtmışıq, təzəsini yaratmışıq, yazmışıq, indi onun haqqında başqa şeyləri danışırıq. And we broke down Aristotle's point of view 100 times, and now we think about him other things. Qonağın təmsil elədiyi filosofun fikirlərində müəyyən həqiqətlər olsa da, o da bir düşüncə We tərzidir. accept that there's some kind of truth in the Jews' opinion, as you now elected for us. Yəni əslində bu körpülük elə Freyddən başlayırdı. Freyd də şuur, tətəşşuur, bir də süzgər məsələsini qoymuşdur. Həmin körpü məsələsi idi. Sadəcə bunu elmə gətirdi həmin haqqında danışdığım filosof. And he said that we already knew about the bridge between the sciences. Just you one more time it's for us. But you one more time for us. Çox dərinə getmədən sadəcə bir-iki fikrimi söyləmək istəyirdim və yekunlaşdırmaq istəyirdim. Birinci o idi ki, texnologiya çox sürətlə inkişaf edir. Və sürətlə inkişaf edə-edə o həm də insanlara yeni düşüncə tərzi gətirir. I want to say that technology now is developing very fast, and while it is developing, it brings us a new point of view, new quotes, new mind. Məsələn, mən milyonlarla kitab oxumaqdansa internetdə mənə lazım olan bir kitabı tapıb ondan istifadə götürməyi daha üstün verirəm. Nəinki? For example, I prefer just than reading million books. It's easy to just find the necessary material on the internet. Və yaxud mən bu yaxınlarda azımca cəmiyyətə təklif edirəm ki, əgər kompüter varsa, planşetlər varsa, kağıza və üçgəyə nə ehtiyac var? Orta məktəbdə ümumiyyətlə əl xətti ilə yazmayı qadağan etmək lazımdır. And I suggest some kind of opinion that if we have computer, there is no need to pen, Səbirli olun, no səbirli need to olun. have examples, and it's Olacaq, istəsən də istəməsən də olacaq. Oradakı reaksiyalardan da gördünüz ki, cəmiyyət buna razı deyil. Kim istəməsə də olacaq o. Sadəcə dəyişmək istəmir. Amma son tədqiqatda və kulturologların fikirlərinə görə artıq insan beyninin özü belə texnologiyanın sürətli inkişafından geriləyir. O çatıra bilmir sadəcə həzm eləməyə və onu həyata tətbiq etməyə. Current research show us that, for example, it shows ambitions that no one wants to accept putting aside pens and taking computers. And now we see that the technology in our mind goes and not goes with the same time as technology. Our mind just lags behind. Və yekun olaraq fikrimi bildirmək istəyirdim. Əlbəttə bir baş ağıllı ola bilər, amma 10 baş bir başdan 10 da bağlıdır. Of course, I would say that one mind is 10 minds are much better than one mind. Elmlər, nəzəriyyələr, çərçivələr daha geniş kütlələrə açıq olanda, o cümlələr də, geniş kütlələr də o mühafizəkar elmlərə, hətta dilidantcasına təsir eləmək imkanı olanda, istənilən texnologiya inkişafa səbəb olur, nəinki gerilənməyə. When humanity, theories and other technologies that I introduced, which are just elaborate together, it will succeed. The succession will succeed in the future. Mən əlbəttə sual vermək üçün yox, fikirlərimi sadəcə bölüşmək istəyirdim. I just wanted to share my opinions with you. I didn't want to. Çünki açığım, yəni o ötən əsrin 30-cu illərindəki texnologiya mənə çox qədər maraqlı deyil. Bu artıq tarixdir. Və buna təşəkkür edirəm hər halda. I want to thank and very grateful our guests to you, and as I said about your message, I knew it from the books, from the bibliography, and yes, I wanted to share my opinion. Thank you very much for sharing the opinion. Özür teklif edin. With the result, With the result. Vice Secretary of the Institute of Philosophy and Sociology. Firstly, I want to welcome you. İngilizcem çok güzel. I want to know your point about postmodernism and which postmodernist scriptures that you observe in the
Well, if you mean by postmodernism the philosophical movement loosely characterized as postmodernism, I can respond to this question. Felsefe modelini başa demək istəyirsiniz, suala cavab verin. Modelinin incəsənət tarafı. Okay. Okay. I have argued that the pragmatists are in fact postmodernists. But they are not. They do not agree on every point with the French postmodernists. The pragmatists are anti-essentialists. No essences, or essences, as William James said, are only weapons of the mind, tools of the mind. Pragmatists also reject foundationalism, the foundationalism of Descartes. Pragmatists are also fallibilists. They believe that there is never we never reach a conclusion that involves existential affairs which cannot be corrected in principle. That's difficult. So in these ways, the pragmatists are postmodernists. In two very important ways, they do not agree with the French postmodernists. The French postmodernists that I read, especially Derrida, emphasize two things. That is deferral and difference. Différence. Deferral and difference. Deferral, to put something off. And difference, Kənarlaşdırmaq və fərqləşdirmək. Pragmatists do not want to defer. They want to deal with problems as they come up. Furthermore, the pragmatists do not emphasize discontinuity, they emphasize continuity and commonality. So there are great differences, I would argue. I have argued that pragmatism is postmodernism without the problems. That may not be what you wanted to hear, but that's what I have to say. Sonuncu sual, last question. Okay, thank you very much. So I think that I was acting as an interpreter and also a philosopher, but a small philosopher. Okay, let me say that the modern trends of philosophy is not much inclined to restrict the human activity rather than to expand the ways of realization of the human activity and its potential. Unlikely that my colleague told that, we are told that take away all the use of the machines and so on. I think this is a little bit controversial to the topics that we are discussing now. This is the first point. Buralar daha çok yol açmıyor. İnsan faaliyetini daha çok genişlendirmeye yönelmiş. Ayrıca ben burası. Burası. Second issue is that Professor Hickman that mentioned, and it is very important, the about classification of science, starting even from the earliest periods of and going up to positivism and so on. There is one difference that in John Dewey's approach that he
joined here, as Professor mentioned, human intelligence. Yes. To be used in the empiric power. Yes. This is very crucial, and it is just the point of discussion of today's lecture. It is the contribution of John Dewey that he did in philosophy, unlike his predecessors, and for many years to come. Yes. Yes. Ben o noktada sizin nəzərinizi tutmaq istəyirəm ki, məbzədə deyildiyi kimi Türkcə tarixi keçmiş elmləri qatarda etkilatmış o sözdə qədər və mən onu bilmək istəyirəm ki, nəyə görə empirik düşüncəyə malik olan ki, bu elmləri, empirik düşüncəyə malik olan bu elmləri necə Ora insan zəkasının da. İnsan zəkasının empirik elmlər arasında boşur. Now my question is very brief. Of course, this is very debatable question. Today we use a lot of terminologies that referring, translating, describing, illustrating, manifesting, showing the status of the modern world. We say globalized world, postmodernism, and so on. Different terminologies used. Nevertheless, there is one issue that we call it human nature. And by the time passed, the abilities, technological interaction, and all these change. And human abilities, human nature, morality also change. What do you think? What are the major implications of interactions between the moral and, let's say, psychological values of human being and technological development of nowadays? Because, why I put this question, from the Soviet period, we have been much using the terminology naучно-техническая революция. In other words, we have been using the word ilmi tekniki inqilab and their implications on human nature and so on. All we know, and we have been introduced huge number of literature in this field. But the current situation, especially the current approach in the Western world, how is the trend to be interpreted? Are there trends? If yes, what are the trends? That is a very, very difficult question, a very complex one. But let me just say that I think the trend in the use of tools and techniques is generally toward more sociability. Social networks are extremely important, and they're making a major change in the way that Americans, for instance, deal with one another. You may not have noticed that America is the land of the free market economic, homo economicus, who is completely separate from anything except himself or herself. Let's see if we can translate. Whereas in the United States, for instance, ethics has been to a great extent conceived in terms of individuals, individual rights, individual responsibilities. In China, ethics is a matter of relationships. Ben üzr istəyirəm. Ben sualı belə qoymuşdum. Suala və səsləndirmədim üzr istəyirəm kollegalarımdan. Sual belə idi ki, fərdi mənəvi dəyərlər, bugün çoxlu terminlər işlədirik, mənəvi dəyərlər, psixoloji dəyərlər, insanların xüsusiyyətləri ilə bu günləri, bu qloballaşmış dünya mı deyək, postmodernist dünya mı deyək, bu dünyada insanların dəyişməsi ilə texnologiya arasında, onların mənəvi aləmi arasındakı olan interaksiya, zayıfsiyası arasında əlaqədə hansı trendlər, mövcuddur ümumiyyətlə? Var mı? Bunun interpretasiyası haqqında qərtlər var mı? Varsa hansı var? İndi sual da belədir ki, növbəti hissədə buyur. Mesela Çin'de, Amerika'da daha çok individualistik, fərdi bir yanaşma o meselelerde. Amerika'da çok fərdi, Çin'de ise fərdi. And so I think the movement in the United States is, And movement in the United
United States is more toward an ethic of relationship, a sense of relationships, rather than the old individualism. I should also add that this movement toward relationships is part of what's been playing out in the Middle East. Orta Şərqdə daha çox hərəkatların bir zümrəyə gətirilməsi, onların bir yerdə idarə olunması, daha çox onları ictimailəşdirmək, daha çox burada meyillər var. Amma Amerikada bu o qədər də popülər bir iş hesab olunmur. Niye Amerika'da başladılar da kararlara bakmadı? And the comment is that also students also are prized in the States that more individualistic trends are also seen. Yes, yes. Bəli, doğru. Okay, so thank you very much for your answer. Once one philosopher in this kind of seminar said, let me demonstrate how to ask brief questions. And he said, I finished my question. So, no problem, no question. Thank you very much. Thank you very much. Most interesting.